Bakının Nərmanov rayonunda silsilə mənzili oğurluqları törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Rayon polis idarəsi 17 və 18-ci polis şöbələri əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində iyun ayı ərzində rayon ərazisindəki 4 evdən pul, qızıl və geyim əşyaları oğurlamaqda şübhəli bilinən Masallı rayon sakini əvvəllər məhkum olunan Niyaməddin Əliyev tutulub. Saxlanılan şəxs ifadəsində törətdiyi oğurluqları etiraf edib. Faktla bağlı Nərmanov rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvəffiq maddəsi ilə cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri isə davam etdirilir. Nərmanov rayon ərazisində 5 cinayət hadisəsi törətmişəm, oğurlar. Ona görə polis əməkdaşları da mənim tutublar, saxlayıblar. Oğurlu edən evlər hamısı birinci mərtəbə. Evə də girib qiymətli əşya, qızıl, gümüş, yəni sayrı.